Duzda həmzi fəsil. İso badruva cəri qarşı xəbərdürü bir soxda. Ben vaxt say hiso bir məlum nə bir ödəmin həmin əv odaran və duran bara külə vər bu. İso bu şogirton xiştən güfti. Fərisəyhona əmoyeyi adruva cəri xiştən üç müna güzət sözün. Ye əzini bastakçı indistik ki, boğuşçor nə dəri. Ye əzini pəhnəyəkəçi indistik ki, nadunusta boşu. Və görəyiş, bu toriki güftirə hölçmüna barışını şimdə samboşuyub. Basta dərə və pişdi və güş güftirə hon, abun hon oşçor samboşuyub. Ay düstü honma. Beşmü inə bafanım. A ödəmin hon mətərsin. Bədən amudunu kişdən, amma o əziz yodirən amudunu soxdan. Amma o əki tərsilən lozimi beşmü rüşüntum. Ödəminə kişdə bədə bir cəhənnəm şunda ixtiyori birə axudu tərsin. Hə beşmü bafanım. Əzü tərsin. Panşdo mərkizə bədutu siyə pül fruxta nəbə birən. Əzüşün yeki xudora bəbşöy əbiyor nəbə dərmura. İşmün əb sərşmün birə mühu çinin. İşmərdə birə. Mə tərsin. İşmü əqəyə mərkizə ho diyə qiymətliyin. Beşmü inə bafanı. Bəbşöy insan ho mənə oşşor qəbli soxta gör. Mən iş ürə xudora bəbşöy mələkonu sən oşşor sözün. Amma bəbşöy insan ho mənə inkor soxta gör. Xıştan iş kudara bəbşi mələkoni inkor samboşi. Bəşərə kükrə və əksi yez xanı güftirə gör sambaxşirə boşi. Amma o, bəmüqəddəsə ruh inanmış nə birə gör, nə sambaxşirə boşi. İşmuna bə ibadət xunahon, kəlahona və hökumdorhona bəbşi vördəni, xıştan buna çıla müdofiə sansuzim. Yo ki, çı sən güyüm, mübureyn o rahatma boşin. Müqəddəsə ruh beşmü bombahal, Çü güftirən lozumi sənvomizi. Ağılsıza dövlətli rəməsəli. Cəmaətə barə yə nəfər bəysu güfti. Məlim, baburor mən güki, mirosa vəymən poy sözü. İso bütün cavabdu. Ayın son, mən əb sərişmü, hokim, yuvəkil kini uhri. Bədə iso bəşin güfti, diqqətli boşin. Əhər dür təməhsül xıştan işmələ cüzət sözün. Bə görə ki, insona həyoti var ilə əbirən asılını. İso beşin in məsələ güfti. Ye varlı da xoçi qeyə məhsuldu. Ye ödəmi bədil xişdən fikir soğdu. Məhsul mənə ben uğran cömənni. Mən çıxsozum. Bədə güfti. Çiniz minum. Ambor mənə sanda qarınum. Kəlahon rəsən düzü. Bütün taxıl mənə və mölho bara müvəçinum. Və cümma mücüyüm. Ay cümma. Və solxonu qədərin zavar dövlət vəçirum. Qızın bişi, xon, çər, keyf soz. Amma o xudu böcüktü. Ay axmaq, imşö əsli cün tirasabustunun. Bəs vəçirəti bəyən ki sammona. Bəxşdən xəzinə vəçirə gör, amma xudora bəbşöy var inə birə ödəmin iş, o xri sənçinin boşu. Bəxşdən işmu qeyqü məkəşin. İso bu şogirto xşdən çinin güftü. Bəy görə beşmu bafanım. Ki san xorib, ki san dəynib, bəy qeyqü məkəşin. Cun axorun bədənsə ədəyifdən deyəz və ucibi. Bu qalaxo dənişin, üçün nə bir köşda, nə bir vəkira, nə ambor hörüşün, nə zirzəmişun hissi. Amma oxudu, üçün bu xorundan. İşmə aqoşun, çanqa da qiymətliyin. Kömin işmə və qeyğu kəşirən əmrə durozminə. Əgər işmə ye əzini biclək, çirə, nabıslənin və anki üzgə çoğuna qeyğu rəb kəşirənin. Zambalxona çılam kələh birərə dənişin, işin nə zəhmət bir keşirə, nə iş rusumu barışda. Amma o böşmü inə bafanım ki, həm və cəhcəlor əb darul birə Süleyman çinin, ihuna və səyə ki, nə dəyifdə bu. Ay imuni kəm birə görün. İni umruz bəbrun birə, səbhi, bəycox şunda güvərə, xudu çılam bir dəyifdə. Çinin ki, işmün iş nə bir dəyinə. Çısan xorim və gərdin, nurahatma boşin. Və görə ki, bədin yox birə bütpərəston, in ki, ona bir gəşdənum. Düzü, dədə işmü xudu beyhon ihtiyac birə nabaslan. Amma o işmü xudara poşaqlı qirə zəvər girin. Bon vaxt, beşmü ihon sandora boşu. Mətərsin, ay cəmaat. Və görə ki, dədə işmü xudu poşaqlı qə beşmü bedora münosib dunuz. Əmrlo kimi də fürşkin sədəqətin. Beşmü keynə nəbirə sizcəzi, bahavon avalasına xəzinə hözür sözün. Bağra nə dizmi, nə iş ürə, civə müxoru. Və görə ki, xəzində işmü bücə isə, dil işmünü isə bağra boşu. Məlumla birə ruz və səhət.
ki tekben dönüş mü, bir kəmər iş mü basla, işin xön iş mü, suxtan suxtan buna. Ərsi boyaşda, ağır kişidən güzel suxta ödümü xülü boşundu. Üşü ağır işinin dərəbə küftəni, dərəbə boçardan hözür bədirəni. Ki xuşbaxtı un üçər hon ki, ağır işin boyaşdəni üşünə bocah bədirəni. İşmin əmi bu suxtana. Üxşdəni nükər hona bəsifrə sən bir nüşünü. Sən bir şun xidmət sözü. Ağa müxuhu nimeşü, müxuhu əzüdir. Həbü səbəh müyü nükər hona vocah minisə, o nükər hon çı xuşbaxtı. Amma o inə dunun ki, səhib xuna dizdə səhət çantomora nəmudunusa, xuna rəbə dizdirə imkan nəmətə. Kinin ki, işmul iş hözür boşin. Bu görə ki, bəşərə çüki, Güzətlə soxta vaq sənbiyo. Peter güftü. Ayağına, im məsələ həbimu bəfəni, yoxsa bəhəmmi? Rəb cavabdu. Bu vaxtı beşi xorun bedona ağeyrə, bisər nükər honi, nohrə soğudik və ağıllı kələh ki, ki bəxtiyor o nükər ki, ağey baxına, bu yaşdəni ürə bisər çörmədirəm. Beşmu düzrə bafanım. Ağey, ben nükər əmlokirə, beydorə soxtan sat tapışırmış sözü. Amma, həmi nükər bədil xıştan, Ağa mən səndir biyo cüysə, üzgərni körxona bir küftan, xoğurdan kərisdan, sərxoşu binisə, o nükərə ağayı, ürə güzətlə soxtarulsan biyo, bu soğudik nabirahon, cürünə cəzu santı. Ağa xiştənə xosteyrə dunusda həzir nabirə, ürə bu xosteyi əməllə soxta nükər, sanqı küftə boşu. Nadını, bon cəzu loğuq kör dirə görsa, sən kəm küftə boşu. Bəki qədərə birəsə, əzü sanqı xosta boşu. Bəki qıt tapşırmış birisə, əzü qıt sən tələb sözün. Mən baru zəmi bir ateş dəkərdən borum. Keşkəm in əlu, ateş mücrif musuq. Mənə ustoraniye vəftizihi. İn vəftiz, tabavarasdəyi mən qıt əzub keşiləniyum. İşmə o fikir bu soxdan ki, mən baru zəmi bir sülh bordan borum. Na, beşmə bəfənim ki, mən bir cürə soxdan borum. Və görə ki, əzim bədə bir xuna mında pay nəfər oyla Əhəm, sən zürov boşu, bizsə nəfər, di nəfər, bədi nəfər insə, sə nəfər, sən boşu. Və görə ki, dədə bə küç, küç bə dədə, mö bə kilə, kilə bə mö, xüsür bə əruz, əruz bə xüsür qarşı, sən boşu. Əlumət ona, bizsər uxduram. İso, bir cəmavət inə şüftü. İşmü, əqul qərib işinə birə xirə bədirəni, voruş sən voru bafənin. İni iş bəbiran. Cəni bəvori rə bədirəni, gərmi samboşi, bafanin, iniş bəbiran. Ay duruvahu, xori rə, o isimənə bu boreyi bəstənin, bəs bəyən ki, ızınbinə vaxta nəbəstənin. Bəyən ki, bədüzgün birə, si, xiştənşmün qərur nəbü duranin. Tirə, bəyət tuğum soxta biyəcu, bütən hokim bıraftəni, çalış söz bırax və xoş vəru. Yoxsa tirə, bəbşi hokim mükəşi. Hokim iş məhkəmə rə, Bə qərar dərəcər ötür məni. Üç dirə bəzin donmuşunu. Beti inə bəfanım. O xirinci qəpik quruş dirə nə dura, azara nə...